Şəhidlər günü 20 yanvar günüdür. Biz şəhidlərimizi anırıq bu gün. Azərbaycan xalqı olaraq. Bəndəliyin zirvəsi şəhadət. Biləsiniz Allah şəhidləri necə əzizləyir. Onda şəhid ailələri qəmləri azalar, ürəklərinə sevinc gələr. Şəhid anaları bizə baxır, ataları bizə baxır, bilirəm. Şəhidin ruhu bədənindən çıxanda təəccüb eləyir, deyir, bu nə əzizlənməkdir. Görür ki, yer göy mənim başıma dolanır. Mən neynədim ki, bu can ki onsuz da torpaq altında gedəcəkdi. 10 il tez getdi, bir güllə ilə getdi, daha rahat canım çıxdı. Amma bu qədər nemət, o əzizlənmək var ha, qarşılanma mərasimi. O bir dəfə olur da şəhid hamı üçün. Cənnətdə həmişə qalacaq, şəhidin neməti çoxdur, amma o qarşılanma mərasimini, o əzizlənməyi təzədən yaşamaq üçün deyir, bir də istəyirəm, canım çıxanda ki görüm, mələklər çıxdı, biz bilmirik də nədir o. Onu görənlər bilir, Allah onlara nəsib eləyib, Allah arzusunda olanlara nəsib.